Xəbər verdiyimiz kimi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanuna zidd əməllərinin qarşısı alınıb. Faktla bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində başlanılmış cinayət işi üzrə Dövlət Sərhəd Xidmətinin rəis müavini general leytenant Nağıyev Əfqan Vəlioğlu, Dövlət Sərhəd Xidmətinin yüksək rütbəli hərbi qulluqçuları və mülki şəxslər şübhəli şəxs qismində saxlanılıb. Əfqan Nağıyev barəsində dövrü mətbuatda yetərli məlumat olması da onun uzun illərdir sahil mühafizəsinə nəzarət etdiyi dəqiqdir. O bu sahədə polkovnik leytenant rütbəsinə, general leytenant rütbəsinə qədər yüksəlib. Əfqan Nağıyev 2004-cü ildə polkovnik leytenant ikən sərhəd qoşunlarının yaradılmasının 85-ci il dönümü münasibətilə Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Əfqan Nağıyev növbəti dəfə 2008-ci ildə təltif edilib. Həmin vaxt polkovnik olan Nağıyev Dövlət Sərhəd Xidməti əməkdaşlarının peşə bayramı günü münasibətilə hərbi xidmətlərə görə medalı ilə təltif edilib. Əfqan Nağıyev bir il sonra isə Dövlət Sərhəd Xidməti əməkdaşlarının peşə bayramı günü münasibətilə vətən uğrunda medalı ilə təltif olunub. 2012-ci ildə Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin rəisi Əfqan Vəlioğlu Nağıyevə general-mayor rütbəsi verilib. 2014-cü ildə 3-cü dərəcəli vətənə xidmətə görə ordeninə layiq görülüb. 2018-ci ilin avqustunda general-leytenant hərbi rütbəsini alıb. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsi 2005-ci il 18 fevral tarixində Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılıb.